İkinci Qarabağ müharibəsində Gəncədə dağılan evlərin bərpası və yenidən inşasına növbəti dəfə vəsait ayrılıb. Ərazi tikinti planlaşdırma mərkəzinin Gəncə şəhərində dağıdılmış qəzalı vəziyyətə düşmüş, təmir və bərpaya ehtiyacı olan fərdi yaşayış evləri və qeyri-yaşayış obyektlərinin tikintisi, təmiri və bərpası işlərinin satın alması üzrə növbəti tenderinin nəticəsinə əsasən müvafiq şirkətlə 2 milyon manatlıq müqavilə imzalanıb. Müqaviləyə əsasən şirkət sentyabr ayının 1-nə kimi təmir, bərpa və yenidən qurma işlərini yekunlaşdırmalıdır. Bununla da Gəncədə dağılan evlərin bərpası və yenidən inşasına ayrılan vəsaitin həcmi 5 tender üzrə 11,7 milyon manata çatıb. Bağlanan müqavilələrə əsasən təmir və yenidən qurma işlərinin 2022-ci ilin sonuna kimi bitəcəyi gözlənilir.